Salam əziz dostlar, hər birinizi yeni bir Premiere Pro dərsimizdə xoş gördük. Bugünləri bu videomuzda videolarımızı necə sürətləndirib yavaşlada bilərik, bunu görəcəyik. İlk öncə proqramımızı açdıqdan sonra bir dənə video yükləyirəm proqrama. Mən stock video saytından, Pexel'dən yüklədiyim videolardan birini gətirəcəm. Siz öz istifadə elədiyiniz hər hansı bir videonu yükləyə bilərsiniz. Videomuzu bura atdıqdan sonra videonu sürükləyib ya gəlib timeline ata bilərik və yaxud da ilk öncə sekans yarada bilərik. Videomuzun özünün ölçüləri baxaq neçədir. 1280-in 720-yədir. Elə videonun öz ölçüsündə bir sekans yaratmayaq, videonun özünü timeline ataq, avtomatik olaraq bizim sekansımız yaranmış olacaq. Videonu gətirdikdən sonra səs bizə lazım deyil. Alt düyməsini basılı saxlayaraq, mouse-un sol düyməsi ilə səs hissəsini seçirik və delete düyməsinə tıklayaraq videodan səsi kəsib atırıq. Gördüyünüz kimi videomuz normal surətdə, öz surətində davam edir. Motosikletlərdir, maşınlar və insanlardır, keçirlər yoldan. İlk öncə biz istəyirik ki, bu videomuzu sürətləndirək. Bunu eləməyin bir neçə yolu var ki, indi hər birini ayrı-ayrılıqda sizlərə göstərəcəyəm. İlkin yolu mouse-un sağ düyməsini video seçili olarkən üzərinə tıklayıb, burada Speed Duration hissəsinə daxil olmaqdır. Speed Duration hissəsinə daxil olduqdan sonra qarşımızda belə bir pəncərə açılır. Gördüyünüz kimi Speed 100%-ə bərabərdir. Yəni bu bizim videonun öz sürətidir. Əgər biz bunu artırarsaq, videomuz sürətləndirəcək. Azaldarsan isə videomuzu sürətini azaltmış olacaq. Əgər mən bura gəlib indi 500 yazsam, gördüyünüz kimi buradakı müddət də dəyişdi. Az öncə 1 dəqiqə 14 saniyə olduğu halda hal-hazırda 5 dəfə daha sürətli oldu. Yəni 14 saniyəyə qədər düşdü. OK düyməsinə tıklasam, gördüyünüz kimi indi videom daha sürətli axışa keçdi. Gəlib sağ düyməyə bir dəfə tıkladım. Burada indi 500 deyil, 50 yazmış olsam, gördüyünüz kimi müddətim də 2 dəfə artmış oldu. İndi isə Probel düyməsini tıklasam, gördüyünüz kimi videomuzun sürəti azalmış olur. Ctrl-Z eləyib geri qaydıram, videonun öz sürətinə geri qaytarıram. Speed Duration hissəsinə daxil olmaq üçün bu yoldan başqa bir də qısa yolumuz var ki, bu hissəyə daxil olmaq üçün Ctrl-R düyməsinə bir dəfə tıklayırıq. Yenidən bizim qarşımızda gördüyünüz kimi bu pəncərə açılmış olur. Biz videolarımızın sürətini zəiflədərkən, əgər mən bura tutaq ki, 50 deyil, 20 yazmış olsam və OK-yə tıklasam, gördüyünüz kimi burada hal-hazırda sarı cizgidir, yəni videom normal öz sürətində davam edir, amma donmalar ola bilər. Bəzi videolarda sürəti yavaşlandırdığımız zaman donmalar baş verir. Bu isə kameranın neçə FPS-də çəkməsindən asılıdır. Əgər kameramızın FPS-i azdırsa, o zaman donmamız daha çox olur. Kompüterdə bunu süni şəkildə düzəltmək üçün Ctrl-R tıklayıb burada Optical Flow keçidini eləyirik. Bu şəkildə elədiyimiz zaman videomuzun axışı daha yaxşı olur. Amma yenə də kameranın FPS-i azdırsa, bu üsulla eləsək belə videonun yavaşlanmış versiyasında keyfiyyət itmiş olacaq. Həmçinin bu üsulu elədikdən sonra burada qırmızı cizgi yaranır. Bu isə kompüterin donmasına səbəb ola bilər. Ona görə donmalardan qaldırmaq üçün render vermək lazımdır. Render vermək üçün isə klaviaturamızda Enter düyməsinə bir dəfə tıklasaq, renderin gedməsini görə biləcəyik. İndi bu prosesi sizlərə göstərməyəcəm, çünki vaxt alacaq. Ctrl-Z eləyib yenidən geriyə qayıdıram. Çox geri qayıtdım, videomu yenidən qaytardım bura. Daha sonra Ctrl-R üsulundan başqa videomuzun sürətini azaldıb artırmaq üçün bir başqa üsulumuz var ki, bunu bir alətlə yerinə yetiririk. Buraya gəlsək, görəcək ki, burada Rate Stretch Tool var. Rate Stretch Tool aləti videomuzun qısaltmaq və uzatmaq üçün istifadə olunur. Bu aləti seçmək üçün ya gəlib buradan seçə bilərik, ya da ki, klaviaturamıza qısa olaraq R düyməsinə tıklaya bilərik. Gəlib əgər videonun kənarından tutsam, mən bunu bu şəkildə uzatsam, gördüyünüz kimi müddətim artmağa başlayır və indi videomun sürəti daha yavaşdır. Əgər bunu bu hissəsindən tutub qısaldarsam, bu şəkildə əgər tutub qısaldarsam, bu zaman videom daha da sürətlənmiş olacaq. Yəni burada biz hər hansı bir faiz və yaxud da ölçü daxil eləmirik. Göz ayarı olaraq və yaxud da ki, timeline-də bizə verilən yerə uyğun olaraq videomuzun sürətini qısaldıb uzaldaraq, onun müddətini də qısaldıb azalda bilirik. Video sürətini tənzimləmək üçün ən çox istifadə olunan üsul isə indi sizlərə göstərəcəyim üsuldur. Həmçinin ən pro üsulda bu hesab olunur. Əgər mən timeline-ın üzərinə gəlsəm və bu hissəyə keçid eləyib, buranı biraz böyütsəm, burada gördüyünüz kimi bir cizgi xətti var. Hal-hazırda bu cizgi xətti mənim videomun opacity-sini göstərir. Amma mən bunu dəyişib sürəti göstərməsini istəyirəmsə, sağ düyməni video üzərində klik elədikdən sonra burada time remapping-dən speed hissəsinə keçid edirəm. Artıq bu cizgi xətti mənim sürətimi göstərir. İndi isə istəyirəm ki, bu hissəyə qədər mənim videom sürətli gəlsin.
bu hissədən sonra bu adam tutaq ki, bu adam velosipedli ilk qarşıda olan adam keçdikdən sonra video o hissəyə qədər yavaşlasın və ondan sonra yenidən sürətlənsin. Bunu eləmək üçün artıq çizgi xəttimiz sürətimizi göstərir. Gəlib buradan pen tool seçirik. Pen tool seçmək üçün P düyməsini bir dəfə də tıklaya bilərik. Hansı hissədən başlamaq istəyirik? Tutaq ki, bu hissədən istəyirik. Bura bir dənə nöqtə qoydum, gördüyünüz kimi. Bura qədər gəldim, burada bir dənə də nöqtə qoydum. İndi istəyirəm ki, bu iki cizgi xətti arasındakı olan bu müddət yavaş geçsin, digər müddətlər isə uzun geçsin. Yenidən V-ni tıklayıb, Selection tool-a keçirəm və bu xətti buradan tutub, görürsün, yuxarı qaldırıram. Yuxarı qaldırdıqca sürət artdığı üçün cizgi xəttim də qısalmağa başlayır. Və nə qədər sürətləndirdiyini orada faizlə görə bilirik. Hal-hazırda 186-200-ə çatdıqsa, deməli artıq videonu 2 dəfə sürətləndirmişik, biraz da artırdım. Bu hissəni isə əksinə aşağı çəkirəm 50%-ə, yəni 2 dəfə daha az sürətlə hərəkət eləməsini təmin etmək üçün aşağıya çəkirəm. Gördüyünüz kimi bu zaman isə cizgi xəttim video timeline-da uzanmış olur. Gəlib bu hissəni də həmçinin yuxarı bu şəkildə qaldırıram. Burada gördüyünüz kimi xəttlər var, nöqtələr var. Bu nöqtələrin bir tərəfindən tutub çəksəm, gördüyünüz kimi aralarında keçidi bir qədər yumuşaltmaq üçün, yəni kəskin keçid olmaması üçün bu şəkildə belə maili xətt yarada bilərik. İndi videomuza baxsaq, gördüyünüz kimi sürətli gəlir. Bu hissədə videomuz yavaşlamağa başlayır. Həmin velosipedli adam keçdikdən sonra isə yenidən videomuz daha da sürətlənməyə başlayır. Beləliklə dostlar, bu videoda sizlərə videonun sürətini necə artırıb azalda bilərik, bu haqda məlumat verdim. Növbəti videolarda praktiki olaraq bunu hansı videolarda tətbiq edə bilərik, bu şəkildə videolarımızı necə gözəlləşdirə bilərik, bunlar haqqında da məlumat verəcəyəm. Növbəti dərslərimizdə görüşmək ümidi ilə, sağlamat qalın.